Abşeron rayonunda bir iyun uşaqların beynəlxalq müdafiəsi günü ilə bağlı silsilə tədbirlər keçirilir. Xırdalan şəhər 2 nömrəli tam orta məktəbin ibtidai sinif şagirdlərinin iştirakı ilə mədəniyyət evində bir iyun uşaqların beynəlxalq müdafiəsi günü yüksək səviyyədə qeyd olunub. Əvvəlcə uşaqların hazırladığı şeirlər bir-birindən maraqlı musiqi nömrələri təqdim edilir. İşğaldan azad olunan ərazilərimizə, igid qəhrəmanlarımıza, Müzəffər Ali Baş Komandan İlham Əliyevə aid mahnı və şeirlər oxunub. Körpələr təbrik edilib, onlara azad həyat və vətənə layiqli övlad olmağı arzu edib. Diqqət çatdırılıb ki, uşaqlar məsumdur, safdır və mehribandır. Onlara sahib olmaq çox böyük xoşbəxtlikdir. Uşaq sahib olmaq hər gənc ata-ananın, həmçinin hər bir insanın böyük arzusudur. Elə bir insan tapılmaz ki, uşaqları sevməsin. Tapılsa da gərək onun qəlbi olmasın, ürəyi daş olsun. Uşaqları sevmək, onlara daima qayğı ilə yanaşmaq lazımdır. Uşaqlar bizim gələcəyimizdir. Onlarsız bizim bir günümüz olmasın. Hətta belə bir deyim var. Uşaqlar Allah Taala tərəfindən bəxşişdir. Onlara daim qulluq, qayğı, sevgi və nəvaziş lazımdır. Fyodor Dostoyevskinin belə bir aforizmi var. Uşaqlarsız bəşəriyyəti belə sevmək olmazdı. Uşaqlar gələcəyin şəxsiyyəti, gələcəyin günəşidir. Və onların içində o qədər gözəl duyğular var ki, onları üzə çıxartmaq biz müəllimlərin üzərinə düşür. Və biz müəllimlər məsuliyyətlə yanaşıb onları kəşf edib və cəmiyyətə nümayiş elətdirir və onların cəmiyyətdə rolunu, söz azadlığını onları aşılayaraq öyrədirik. Və mən bugün uşaqların xoşbəxt olmasını arzulayıram və arzum budur ki, bütün uşaqlar gözəl dünyamızda xoşbəxt olsunlar. Tədbirdə bildirilib ki, Uşaqların Beynəlxalq Müdafiəsi günü 1 iyun 1950-ci ildə BMT-nin Baş Assambleyası tərəfindən qeyd olunub. Ölkəmiz müstəqillik əldə etdikdən sonra da bu bayram Respublikada, eləcə də Abşeron rayonunda da keçirilir. Hələ zamanında ümummilli lider Heydər Əliyevin göstərişi ilə dövlət tərəfindən uşaqların hüquqlarının hər tərəfli qorunması üçün lazımi qərarların verildiyini, onlara böyük diqqətin göstərildiyi diqqətə çatdırılıb. Hazırda da bu siyasi kursu Ulu Öndərin layiqli davamçısı, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev tərəfindən uğurla davam etdirilir. Sonda uşaqlara məktəb rəhbərliyi tərəfindən fəxri fərmanlar təqdim edilib. Xanım Mircəfərli, Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.